Azərbaycan ordusunun Ermənistanın sərhəddə törətdiyi geniş miqyaslı təxribatlara cavab olaraq həyata keçirdiyi tədbirlər nəticəsində Ermənistanın 10 hərbçisi yaralanıb. Bu barədə Ermənistanın Göyçə vilayətinin Martuni şəhər tibb mərkəzindən bildirilib. Məlumata görə tibb mərkəzinə 10 nəfər çatdırılıb. Onlardan 4-ünün vəziyyəti ağır olduğu üçün İrəvana göndərilib. Digər yaralıların vəziyyəti isə qənaət bəxşdir. Qeyd edək ki, sentyabrın 12-sində gecə saatlarında Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycanın Ermənistan dövlət sərhəddinin Daşkəsən, Kəlbəcər və Laçın istiqamətlərində irmiqyaslı təxribat törədib. Azərbaycan ordusu isə cavab tədbirləri həyata keçirib.